Əziz dostlar, hörmətli xanımlar və bəylər, əziz bacı və qardaşlarım, bilirsiniz ki, mart ayının 10-da Azərbaycan müxalifət qüvvələri miting təyin edib. Bu mitingə Bakı İcra Hakimiyyəti tərəfindən icazə verilib, yəni bu rəsmi bir mitingdir və bu mitingə hər hansı bir müdaxilə edilməyəcək, edilməməlidir. Bu miting aprel ayının 11-inə təyin olunmuş prezident seçkiləri ilə bağlıdır. Bilirsiniz ki, növbədən kənar prezident seçkiləri təyin olunub. Azərbaycan xalqına bu seçkilərin nəyə görə elan olunması barədə heç bir məlumat, heç bir izahat verilmədi. Əslində, belə bir növbədən kənar seçkilərə ehtiyac yox idi. Sadəcə, Azərbaycan hakimiyyəti cəmiyyətdə böhranın dərinləşdiyini görür və hesab etdilər ki, payızda seçkilərin nəticələrini saxtalaşdırmaq hakimiyyət üçün çox çətin olacaq. Ona görə növbədən kənar seçkilər təyin etdilər. Eyni zamanda hakimiyyət seçki mühitinin olması, seçkilərlə bağlı müzakirələrin getməsindən narahat olur və bu seçkiləri 6 ay əvvələ çəkməklə nəinki seçki qanunvericiliyində hər hansı bir dəyişikliklərin olmasına imkan vermədi, hətta bu mövzuda müzakirələrin aparılmasının qarşısını aldı. Cəmiyyətdə koalisiyaların yaranması, müxalifətin toparlanması, alternativ vahid namizədin müəyyənləşdirilməsi və s. məsələlərlə bağlı imkanların olmasının qarşısını aldı. Beynəlxalq birliyin diqqətinin seçki prosesinə yönəlməsinə xeyli dərəcədə maneçilik törətdi. Bütün bunlar göstərir ki, Azərbaycan hakimiyyəti Azərbaycan cəmiyyətindən çəkinir, seçicidən qorxur, xalqın iradəsindən çəkinir. Xalqın iradəsi ilə Azərbaycanda hakimiyyətin formalaşmasını istəmir və bilir ki, xalq əgər öz iradəsini ortalığa qoyarsa, saxta seçkilərin keçirilməsinin qarşısı alınarsa, hakimiyyətdən getmək məcburiyyətində qalacaq və xalq öz iradəsi ilə xalqın mənafilərini düşünən siyasi qüvvələri, düşünən siyasi liderləri hakimiyyətə gətirəcək. Ona görə də əslində xalqın iradəsindən kənar bir hakimiyyətin formalaşmasına çalışır. Seçki kampaniyası adı altında saxta seçkilər keçirdir, seçkilərin nəticələrini saxtalaşdırır. Azərbaycan cəmiyyəti buna müqavimət göstərməlidir. Bizim özümüzü idarə etmək hüququmuz var, haqqımız var. Bizim öz hakimiyyətimizi qurmaq hüququmuz var, haqqımız var və biz bu haqqımız uğrunda mübarizə aparmalıyıq. Mitingimiz məhz bu mövzuya həsr olunub. Uzun fasilədən sonra ilk dəfədir ki, Müsavat Partiyası, Xalq Cəbhəsi, Milli Şura, Nida Vətəndaş Hərəkatı, digər siyasi partiyaların nümayəndələri birgə kütləvi aksiya keçirəcəklər. Bizim bütün tərəfdarlarımız bu mitinglərdə iştirak edəcəklər. Bu, əslində, siyasi partiyalar tərəfindən təşkil olunsa da, bu, ümumxalq mitingidir və hər bir vətəndaşımızın bu mitingdə iştirak etməsi çox arzu olunandır, çox vacibdir və mən sizə əmin edirəm ki, əgər biz 10 minlərlə bu icazə verilmiş, sanksiyalaşdırılmış mitingdə iştirak etsək, Azərbaycan hakimiyyəti, Azərbaycan xalqının iradəsi ilə, Azərbaycan xalqının rəyi ilə hesablaşmaq məcburiyyətində qalacaq və hər bir adamın bu cür prosesdə iştirak etməsi hər kəsin xeyrinə olacaq, cəmiyyətin xeyrinə olacaq, Azərbaycan cəmiyyətində siyasi vəziyyətin dəyişməsinə səbəb ola bilən bir miting keçirə bilərik. Böyük bir prosesin başlanğıcı olan bir miting keçirə bilərik. Ona görə hər kəsi bu mitingdə iştirak etməyə çağırıram. Bu mitingə gəlin, öz haqqınız uğrunda mübarizə aparın. Orada nə suallarınız varsa bizə verin. Biz də sizin uzun illərdən bəri bizə verdiyiniz suallara həmin mitingdə cavab verməyə çalışacağıq. Öz gücümüzü göstərək, həm öz gücümüzün nədən ibarət olduğunu görək, dövlətimizin idarə olunmasında iştirakımızı bu mitingdə iştirakımızla təsdiq edək. Mart ayının 10-unda saat 15-də məhsul stadionunda miting keçiriləcək və sizin hər birinizi bu mitingdə iştirak etməyə, vətənimiz uğrunda, dövlətimiz uğrunda mübarizəyə qatılmağa çağırıram. Çünki bu vətən bizimdir.